səhər axşam zikirlərinin qəzası varmı? Səhər axşam zikirlərinin qəzası barəsində bir qrup alimlər deyiblər ki, əgər çatdırmadınsa edilir. Lakin Allahu ələm mənə gəlib çatana görə Allah daha doğrusunu bilir. Səhər və axşam zikirlərinin qəzası yoxdur. Yəni, əgər çatdırmasam səhər zikirlərini, çatdırmasam vaxtına qədər, son qurtaran vaxtına kimi artıq axşam sən o səhər zikirlərini edə bilmərsən. Bunu Allahu ələm ilk deyən, Allah daha doğrusunu bilir. İmam Nəvvavi rahimahullah öz əzkar kitabında, zikirlər kitabında deyib ki, qəzası var. Lakin baxandan sonra İmam Nəvvavidən qabaq bunu deməyib heç kim. Heç kim. Ona görə alimlər deyirlər ki, bu daha səhiydir ki, Allahu ələm səhər və axşam zikirlərinin qəzası yoxdur. Əgər buraxdınsa, vəssalam yəni, o zikri qaytara bilmirsən.